Salam dostlar, bugün Nizami Kino Mərkəzində Milli Kinomuzun 120 illiyinə həsr olunmuş tədbir keçirilir və növbəti dəqiqələrdə siz bu tədbirdən kadrları görəcəksiniz. Azərbaycan kinosunun 120 illiyinə həsr olunmuş bayram axşamına xoş gəlmisiniz.
Çınomuzun 120 illiyinə həsr olunmuş və Nizami Çınom Mərkəzində baş tutan tədbirdən hazırladığım video blogu başa çatdı. Videonu bəyəndiyiniz üçün onu like edib dostlarınızla paylaşa bilərsiniz. Yeni videolarımdan da xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş düyməsini aktiv edin. Özünüzə yaxşı baxın, hələlik. Əziz dostlar, tədbirdən hazırladığım video və Nizami Kino Teatrında